Aprelin əvvəlində Qarabağ cəbhəsində baş verənlərə Rusiyanın və onun rəhbərliyinin münasibəti bugün Milli Məclisin iclasında da müzakirə edilib. Millət vəkilləri cəbhə xəttində baş verən hadisələr, Dağlı Qarabağ münaqişəsinin həll istiqamətində atılan addımlar, beynəlxalq ictimaiyyətin bu məsələyə münasibətinə bağlı fikirlərini səsləndiriblər. Bu gün durub demək ki, millət vəkilləri qatılmır dəfn mərasimlərinə, mən hesab edirəm ki, bundan böyük rəzalət, bundan böyük alçaqlıq ola bilməz və həmin insanlar da başa düşməlidirlər ki, bu cür fəaliyyətlə heç bir uğur qazanmaq olmaz. Kim nəsə düşmənçiliyin varsa, başqa mövzə ətrafında bu düşmənçiliyini elə. Yaxud müxalifətçilik eləmək istəyirsənsə, başqa mövzə ətrafında müxalifətçilik elə. Amma şəhidlər üzərində belə bir siyasətin aparılması qətiyyən yol verilməzdir. Bəzi adamlar vaxtı ilə 60-70 nəfər quldurun qabağından qaçanlar indi müharibə təbliğatı ilə çıxış edirlər. Rusiyanın dövlət siyasəti bu 4 günlük müharibə dövründə kifayət qədər balanslı və neytrallığa yaxın oldu və 1-ci Qarabağ savaşından fərqli oldu. Məhz buna görə də Ermənistan tərəfi hiddətlənir və özünü Rusiyadan güya üzülüşmək istəyən tərəf kimi göstərir. Amma sual olunur, Ruslar Azərbaycana kömək eləyib, biz Qarabağı almışıq mı, onlar belə hiddətləniblər? Bəlkə Ruslar kömək eləyib, biz İrəvanın 20%-ni ələ keçirmişik. Ona görə Azərbaycan tərəfinin ən böyük istəyi bundan ibarətdir. Rusiya hərbi vasitələrlə deyil, yetər ki, sadəcə Ermənistanın 75%-i elektrik enerjisini ki, təmin edir, onu 2-cə gün dayandırsın, o qaranlıq zülmətdə Azərbaycan öz ədalətini təmin edəcək. Azərbaycan Dağlıq Qarabağ ermənilərinə çağırış eləyir ki, bizi ilə neyin səngərə keçin və silahı Sarkisyana qarşı çevirin. Rusiyanın xüsusilə televiziya və radio mekanı yenə də köhnə avazla oxuyur. Yenə erməni qardaşlar, yenə də azərbaycanlıların aqressivliyi. Uzun illər Rusiya mətbuatında işləyən bir insan kimi tam məsuliyyətlə deyirəm, bizə qarşı belə ədalətsiz münasibət hətta 90-cı illərin ahırt günlərində olmayıb. Hal-hazırda Rusiyanın telemekanını erməni prodüserləri, jurnalistləri, politologları, tarixçiləri, aparacıları zəbt ediblər və əlbəttə ki, hər vəclə bu silahlı münaqişə barədə haqlı mövqeyimizi Rusiya ictimaiyyətinə çatdırmağa maneçilik törədirlər. Mən üzümü Rusiyanın çox milyonlu Azərbaycan diasporasına tuturam. Bu diasporasının görkəmli rəhbərlərinə müraciət eləyirəm və təkid edirəm ki, onlar belə məsələlərdə daha ayıq, daha prinsipial və cəsarətli olsunlar. Siz orada jurnalist işləmişsinizsə, birinci o rəfiqələriniz onlara göndərin ki, ay, kökü Azərbaycanlı olan bir ürəyin, vicdanı da Azərbaycanlı olsun. O başqa məsələ. Erməni də öz erməliyini göstərir, televiz işləyir, imkan gəlib sözünü deyir. Çox təəssüf ki, bizim bir çox jurnalistlərimiz orada işləyən çalışanlarımız özlərinin Azərbaycanlı olmağını göstərməyə də qorxurlar. Biz müharibə aparmamışıq. Biz bu 2-3 günlük Ermənistan tərəfindən törədilən təxribat nəticəsində təxribata cavab vermişik. Azərbaycan əgər müharibə aparsaydı, indi elə bir həftədən sonra müharibə hara gedib çıxacaqdı, bunu hamımız yaxşı başa düşürsünüz. Azərbaycan dövləti, onun əsgərləri göstərdilər xalqa da, millətə də, orduya da ki, bizim bu məsələni hər cür, hər istiqamət həll etmək iqtidarındayıq və bu da həmin o 5 günlük müharibə dediyimiz, müharibə yox, toqquşma zamanı özünü göstərir və bu məsələ Ermənistanı, o qüvvələri sülhə məcbur eləmək üçün ən lazım məsələdən biri oldu.